İlk sabahı The Year of Mummies, mumyaların saçı ve sonra boşluk var. Deməli bu boşluğu, bu cümlə The Year of Mummies ismimizi ifadə edəcək. Yəni onu təyin edəcək. Ona görə bu relative clause qısaltmasıdır. Redaction bölməsinə baxanda artıq bunu görə-görməz biləcəksiniz ki, bu bir reductiondur, bir qısaltmadır, həm də relative clause qısaltmasıdır. Çünki bu boşluq bu ismə aittir. Bu ismi ifadə edir. Aha, relative clause-larda da demişdik. Əgər the first, the last kimi sıra sayı, the best, the most kimi superlative, the only ifadəsi və modal feyi yoxdursa, to ilə qısaltmanı edə bilməzdik. Being və having isə bağlayıcı qısaltmalarımız da var idi. Ya A, ya C variantıdır. Gəlin görək nə deyir? Bunlar da daxil olmaqla mumyaların saçı. Daxil olmaqla mı deyərik mi, yoxsa bunlar da daxil olunmaqla? Təbii ki, daxil olmaqla dediyimizə görə C variantı olacaq. Biz burada passiv işlədə bilmərik. Həmçinin də help somebody do something ifadəsi var. Ki, kiməsə nəsə etməyə kömək etmək. Bu zaman help-dən sonra burada bir somebody olarsa help-dən sonra işlədəcəyik bear infinitive. Amma birbaşa gələrsə to infinitive işlədəcəyik. To da olacaq. Ona görə də burada da help-dən sonra help somebody do burada peace ifadəsi to-suz gəldi. Buna görə də cavabımız oldu C variantı. İkinci sualımızı görər-görməz biz başa düşdük ki, bu bir reductiondur və passiv qısaltmasıdır. Passiv reductiondur. Passiv qısaltmalarını isə biz to ilə edirdik. Ona görə C variantı və E variantı olmaz. İkinci tərəfdən baxdıq, allow somebody to do something ifadəsi bir qəlib idi. Ona görə ikinci tərəfdə isə to verb 0 şəklində verəcəyik. Yəni infinitiv verəcəyik ikinci tərəfdə də. Ona görə ya B ya D variantı olacaq. İndi gəlin görək bunu passivdə, yəni passiv infinitivdə verə bilərikmi, yoxsa aktiv infinitivdəmi? Astronomların radiasiyadan sağ qalmasına icazə verirdi. Astronomların sağ qalmasına mı, yoxsa sağ qalınmasına mı? Təbii ki, sağ qalmaq burada aktivdə işlər. Yəni to survive. Cavabımız olacaq B variantı. Üçüncü suala baxsaq, sim ifadəsini gördük və infinitivlərdə demişdik, sim özündən sonra infinitiv tələb edən bir feildir. Yəni, feilin infinitiv forması gələcəkdir sim feilindən sonra. Ona görə to-lar qalır. Daha sonra digər tərəfdən baxsaq, deməli, aha, burada baxdıq. Burada gördüyümüz kimi sim indiki zamandadır, present'dır. Present'dır. Digər tərəfdə isə əvvəl. Bura isə past'dır. Deməli, zamanın fərqi var idisə, passiv qısaltmalarında demişdik nə olmalı idi? Have ifadəsi ilə qısaldırdıq. Yəni, passiv qısaltma have olmalı idi. Bir A variantı kimi də bir passiv qısaltmamız olmadığına görə cavabımız olacaq E variantı. To have lived. Baxırıq növbəti suala. Humpbacks visually is difficult, but their distinctive singing hundreds of kilometers underwater. Bu bir balina növüdür. Tərcüməsini tam olaraq verə bilməyəcəm, amma bu bir balina növüdür. Humpbackslər, yəni bir balina növüdür. Aha, bu balina növlərini tapmaq çətindir, yerini tapmaq çətindir. Lakin onların ayırd edici mahnıları su altında minlərlə kilometr, yüzlərlə kilometr səyahət edə bilər. İkinci tərəfdən baxsaq, səyahət edə bilər. Deyir isə səyahət etməli. Burada bir məcburiyyət varmı, yoxdur. Ona görə A və C variantı gedir. Və burada bütün balinalardan söhbət getdiyinə görə, bütün o balinanın həmin növlərindən söhbət getdiyinə görə burada bir ümumi ifadə var. Yəni, xüsusi bir şeydən bəhs edilmir. Ona görə də to-nu da istifadə etmirik. Yəni, gerund infinitiv dərsini izah edərkən demişdim ki, müftədə funksiyasında olarsa, ümumi bir mənadan bəhs edirsə,
biz gerund verəcəkdik, daha daha aşağılara inirdiksə, bu zaman infinitivlə istifadə edəcəkdik. Burada isə ümumi olaraq balinanın bu növlərinin yerini tapmaqdan söhbət gedir. Və biz bunu ya passivdə, ya passivdə, ya aktivdə verəcəyik. Balinaların yerini tapmaq mı çətindir, yoxsa tapılmaq mı? Təbii ki, tapmaq. Burada da bir aktiv feildən söhbət gedir. Ona görə cavabımız olacaq B variantı. Baxırıq növbəti suala. The first vaccine, ilk vaksin. Buradakı boşluq bu sözü təyin etdiyinə görə bu bir relative clause qısaltmasıdır. Və relative clause qısaltma being və having istifadə etməyəcək. Bunlar bağlayıcı qısaltmalarında var idi. Və relative clause qısaltmasına the first, the last kimi sıra sayı var idisə bu qısaltmanı to ilə edirdik. Yəni B-də olmaz ya A ya D variantındadır. Variantında qalacaq. İlk vaksin kəşf edərmi yoxsa kəşf edilərmi? Kəşf edilər, ona görə də pasiv qısaltması verəcək. Yəni, qısaltmanı daha doğrusu pasiv şəkildə verəcək. To be invented. İkinci tərəfdən baxsaq isə, adjective enough, to verb 0. Belə bir ifadə öyrənmişdi. Həm adjective adverb bölməsində, həm də infinitive bölməsində. Bir şey etmək üçün kifayət qədər necəsə olmaq. Yaxud da bunun əksi olan to, adjective adverb, to verb 0 isə bir şey etməyəcək qədər necəsə olmaq ifadələrini öyrənmişdik. Bundan da bilirik ki, bundan sonra to verb 0 gələcək. Yəni to eliminate. Növbəti suala baxırıq. Boşluqdan həmən öncə bir passive feilimiz var. Deməli, bu bir passive qısaltmasıdır. Passive qısaltmalarını da biz to ilə edirdik. Ona görə A və E variantı olmaz. İkinci tərəfdən baxdıqca mean feili mənasına gəlmək mənasında gerund istəyirdi. Nəzərdə tutmaq, niyyət etmək mənasında to verb 0 istəyirdi. İndi gəlin görək hansı mənanı verir. Bunun üçün cümləni tərcümə etməliyik. Especially after a certain level, xüsusən də müəyyən bir səviyyədən sonra bir çox tələbələrin, xarici dili öyrənən tələbələrin öyrənmək məsuliyyətlərini öz üzərinə götürməkləri gözlənilir. Bu da bu mənaya gəlir ki, deməli, mənaya gəlir kimi tərcümə edilirsə, gerund verəcəyik. Yəni D variantı. Bu da bu mənaya gəlir ki, heç kimin köməyi olmadan aktivitiləri özləri etməlidir. Növbəti suala baxsaq, allow sözünü görürük. Allow somebody to do something ifadəsini biz infinitivlərdə demişdik. Allow-dan sonra somebody gələrsə, daha sonra to do something ifadəsini verəcəkdik. Ona görə burada to-lu bir fail olmalıdır. Yəni, o da bir dənə D variantında var. Help olarsa to-suz bear infinitive verirdik. Amma allow, permit bu kimi feillər olardısa, allow, permit somebody to do something. Bu bir qəlibdir. Növbəti suala baxsaq, boşluqdan əvvəl bir passiv gördük. Deməli, bu bir passiv qısaltmasıdır. Passiv qısaltmalarını da biz to ilə edirdik. Onun görə A və D variantları olmaz. İkinci tərəfə baxdıqda regret feilini görürük. Regret peşman olmaq mənasında olardısa, gerund alırdı. Əgər regret, üzgün olmaq, üzülmək mənasında olardısa, bu zaman to verb 0 ilə işlənirdi. Baxaq görə indi hansı mənada işlənir, bunun üçün tərcümə etməliyik. Although many parents are inclined, inclined tend ifadəsinə bərabərdir, meyilli olmaq deməkdir. Inclined to buy a lot of toys for their children, this may be a problem in a short amount of time because they will probably regret so many of them soon. Baxmayaraq ki, çox valideynlər uşaqlarına çoxlu oyuncaqlar almağa meyillidirlər. Bu, qısa bir zamanda problem ola bilər. Çünki onlar çox güman ki, onları aldığına görə peşman olacaq. Deməli, burada peşman olacaq olduğu üçün burada biz verəcəyik gerund. Ya B, ya C variant olacaq. Birinci tərəfdə baxanda valideynlər oyuncaq alır mı, yoxsa alınır mı? Təbii ki, alır. Ona görə burada passiv işlətməyə də ehtiyac yoxdur. Ona görə C variantı istifadə edəcəyik. Baxın o növbəti suala. Sometimes in a conversation, a person on the other side, even if they didn't mean them, mainly because of inappropriate word use. Bəzən bir müzakirədə bir insan qarşı tərəfi incidə bilər.
incidə bilər. Deməli, burada bir məcburiyyət yoxdur, bir məsləhət yoxdur. Burada bir ehtimal var. Min feili isə nəzərdə tutmaq mənasında işlənərdisə, to verb 0 alırdı. Mənasına gəlmək mənasında işlənərdisə, gerund alırdı. Gəlin görək, burada nəzərdə tutmaq mənasındadırmı, yoxsa mənasına gəlmək mənasındadırmı? Aha, deməli, bir tərəf başqa tərəfi üzə bilər. Hətta bunu istəmək, bunu etmək, yəni onları üzməyi nəzərdə tutmasa belə. Nəzər, deməli, burada nəzərdə tutmaq mənasındadır. To ilə istifadə edəcəyik. Yəni, ayıncılı variantlar çıxırıq, A variantıdır. Uyğunsuz söz işlədərək onları üzürlər, baxmayaraq ki, onlar onları incitməyi nəzərdə tutmasalar da. Baxırıq növbəti suala. If a student with a prolonged attendance problem, principals of the schools may request the students a report from their doctor. Əgər bir tələbə uzun müddətli davamiyyət problemi yaşayarsa, məktəbin rəhbərliyi tələb edə bilər şagirdlərdən, həkimlərindən bir kağız almasını tələb edə bilər. Request somebody to do something ifadəmiz var. Bu bir qəlibdir. Yenə burada infinitiv istifadə edəcəyik. Ona görə ikinci tərəf infinitiv olan variantlar qalır. Birinci tərəfdə isə bildiyimiz kimi bir if clause-dur. If clause-larda da type uyğunlaşması var idi. İkinci tərəfdə baxın, may request var. Type 1-dir. Deməli, burada da type 1 olacaq. Yəni, bizi burada keçmişə aparacaq hər hansı bir səbəb yoxdur. Ona görə B variantında qalacaq. Baxırıq növbəti suala. Some plants are so fragile that when you forget them, they too eat by dropping their leaves almost immediately. Bəzi bitkilər o qədər küsəyəndir ki, sən onları bəsləməyi unutduğunda, onlar yarpaqlarını dərhal tökərək sənə cavab verəcəklər. Deməli, burada birinci tərəf forget feilinə baxaq. Forget feili bir şey edəcəyim bir şeyi unutmaq mənasında to verb 0 ilə işlənildi. Etdiyim bir şeyi unutmaq mənasında, keçmişdə olan bir şeyi unutmaq mənasında ing ilə işlənildi. İndi burada edəcəyim bir şeyi unutmaqdan getdiyinə görə söhbət biz ing-li variantları çıxırıq. To verb 0 ilə verəcəyik. Sən onları bəsləməyi unutursan, yoxsa bəslənilməyimi, bəslənilmək olmadığına görə passivi də geri plana atırıq. Qaldıq A və E variantı arasında. Onlar yarpaqlarını tökərək sənə cavab versə yaxşım olar, yoxsa cavab verə bilərmi? Təbii ki, burada bir ehtimal var. Had better respondun bu cümlədə yeri yoxdur. Baxırıq növbəti cümləmizə. Baxırıq növbəti sualımıza. Some people are extremely against. Against bir preposition olduğuna görə ing-li variantları seçəcəyik. İkinci tərəfdən baxsaq, they feel these devices their freedom in the long run. Onlar hiss edirlər ki, bu cihazlar onların azadlıqlarını uzun müddət məhdudlaşdıracaqlar. Baxın, gələcəyə in the long run bizi gələcəyə apardığına görə, deməli, gələcək zaman ifadəsi verməyi. Present modallarımız da demişdik ya gələcək, ya indiki zamandan bəhs edirdi. Ona görə E variantı. Biz have confined deyə bilmərik. Çünki bit perfect zamanlar indiki zamanda da olsa bizi keçmişə aparan bir ifadədir. Ona görə cavabımız olacaq E variantı. Baxırıq növbəti suala. Because of a recent study which has claimed that taking painkillers the risk of heart attack. Son zamanlarda edilən araşdırmaya görə həmin araşdırma iddia edir ki, ağır kəsici qəbul etmək ürək tutması riskini artıra bilər. Artırsa yaxşı olarmı? Bir məsləhət varmı? Yoxdur. Artırmalıdırmı? Bir məcburiyyət varmı? Yoxdur. Artırsaydı yaxşı olardı deyirikmi? Yox deyə bilmərik. Ona görə B ya da D variant arasında qaldıq. Gəldik going feilinə. Going feil demişdi, bir şeyə dəyişiklik etmədən davam edirdiksə, bu zaman gerund işlədirdik.
O 7 dənə fail vermişdim sonda sizə. Gerund yaxud da infinitiv almasına görə mənası dəyişən feillər. Onlardan bir də gone fail idi. Dəyişiklik varsa bir şeyə davam etmə edirsən, amma dəyişiklik edərək davam edirsənsə, bu zaman to verb 0 istifadə edirdik. Dəyişiklik etmədən davam edirdiksə, bu zaman ing-li, yəni gerund istifadə edirdik. Deməli, burada onları nə deyir, çox insanlar sorğuluyor onlara davam edib etməyəcəyini. Burada heç bir dəyişiklik göstərmədiyinə görə gerund istifadə edəcəyik. Yəni B variantı. Növbəti suala baxsaq. Although many people want to deyəndə to-nu da zaten demək istəyirik. Infinitivdə keçəndə want-u to ilə işlənən bir fail olduğunu bilirdik. Yəni infinitiv özündən sonra infinitiv tələb edən bir fail olduğunu demişdik. Ona görə ing-li feilləri göndərdik. Və bir çox insanlar bir işdə işləmək istəyər. İşləmək mi istəyər, işlənilmək mi? Təbii ki, işləmək. Ona görə passivi də göndərdik. Qaldıq B və E variant arasında. İkinci tərəfdən baxsaq, stop feili dayanmaq mənasında gedirsən, bir şey eləmək üçün dayanırsan. Bu zaman infinitiv. Amma bir şeyi tərk etmək, dayandırmaq mənasında olarsa, bu zaman gerund olacaq. İndi gəlin görək hansı mənada işləyir. İşləmək istəsələr də onların bəziləri iş axtarmağı dayandırıb. Deməli, burada gerund olacaq. Niyə dayandırıb? Çünki uşaq onların qızları yaxud oğlanları üçün uşaq baxıcılığına yəni pul ödəmək olduqca, bu günlərdə olduqca yüksəkdir. Ona görə onlar işləmirlər, oturub evdə uşaqlarına baxırlar. Yəqin ki, bu mənadadır bu cümlə. Baxırıq növbəti cümləmizə. Burada bir force ifadəsi var. Force feili. Force somebody to do something. Yəni, özündən sonra infinitiv istəyən bir feil idi. Hətta sinonimlərinə də baxaq. Urge, oblige, mandate, compel, drive və force feili. Bunlar hər biri somebody to do something. To do something. Yəni infinitiv istəyən feillərdir və kimisə nəyəsə məcbur etmək mənasında istifadə edilir. Deməli, ikinci tərəfimiz to ifadə olacaq. Ona görə ing-li variantları çıxırıq. Və İnsanlar yürüyüş edərmi, yürüyüş edilərmi? Yürüyüş edər təbii ki, ona görə passivi də çıxdıq. Qaldı B variantı və C variantı arasında. Burada birinci tərəfdə currently ifadəsini görüb, bu günlərdə hal-hazırda now ilə bərabər olan bir ifadədir. Ona görə bizi indiki zaman aparacaq. Ona görə is dealing B variantı olacaq cavabımız. Baxırıq növbəti sualımıza. Despite the international agreement set in the agreement, razılaşılmış beynəlxalq razılaşmaya görə ExxonMobil ships, ExxonMobil gəmiləri Aralıq dənizində neft axtarmağa başladı son günlərdə. Burada son günlərdə dəqiq zaman zərfidir və present perfectin göstəricisidir. Ona görə ya B, ya C variantıdır və sonda belə bir cümlə gəlir. Bu cümlə relative clause qısaltmasıdır və bütün bir cümləni təyin edir. Relative clause qısaltmalarında nə zaman to işlədə bilərdik? Əgər bu cümləmizdə sıra sayı, yaxud da bir üstünlük dərəcəsi superlative, yaxud da the only ifadəsi, yaxud da modal feilimiz var idisə, biz burada to ilə qısaltma edə bilərdik. Burada isə variantların ifadələrinin heç biri olmadığına görə to istifadə edə bilmək. Cavabımız olacaq. Has started breaking ifadələri. Baxırıq növbəti suala. Promise ifadəsini gördük. Promise söz vermək. Bir şey etməyə söz vermək. Deməli, birinci söz veririk, sonra edirik. Deməli, bu feilimiz gələcəkdə olacaq. Gələcəkdə olardısa, biz bunu to verb sıfırından verirdik. Həm də infinitivlərdəki cədvəldən gördük, promise ifadəsi özündən sonra infinitiv alan bir ifadə idi. Yəni, ing-li variantlar çıxırıq, to-lu variantlar qalır. Və burada try feilini görürük. Try yoxlamaq mənasında gerund istəyirdi. Çalışmaq mənasında to ilə istifadə edirdik. Gəlin, tərcüm edək görək, try burada hansı mənadadır.
Baxmayaraq ki, bir çox iş verənlər söz verdi. İş adamları yəni söz verdi. Virus detekt edilən kimi onların iş yerlərini bağlayacaqlarına söz versə də, heç kim onların heç biri sözünü tutmağa çalışmadı. Burada try çalışmaq olduğuna görə infinitiv, ikinci tərəfdə infinitiv olacaq, yəni B variantı.